Nəfs yalnız ona kitab oxumaqla islah olmur. Otur bütün kitab oxu, o elə islah olmur. Nəfsin əksinə getməlisən. Biraz onu sıxmalısan. Nəfsə çox üz vermə. O dillərə əli verəndə qol aparır. Nəfs elədir. Çoxun üz vermə. Elə bilmə ki, biraz üz verdin, səndən yaxşı olacaq. Səni əsir eləmeyənə qədər, məni əsir eləmeyənə qədər əl çəkməs. Həlbin məziddir. Nəfs doymur. Nəfs dikdir yəni insana sonda. Nəyinə məlsən bəs? Onun əksinə getməlisən. Bildiyinə və əməl eləməlisən. Əməl, əməl və əməl. Elə oxuyasan, üfrəsən, belə bu belə deyil. Sura razılaşacaq səndə narahat olma. Əmirül-Mümininin bir yaxşı sözü var, ində məhyə nəfsi. Buyurur, bu nəfsim ki var mənim, əruzu habit taqva. Nəfsimə elə təlim keçirəm ki, yeməyə bir şey tapsa, bir tikə çörəyi tapsa sevinir. Məndə belə bir quru çörəyi yünə. Bu nəfsin halını izah edir bizə. Yani. İndi Əmirül-Müminin də də bu cür yaşayırdı. İstəyirdisən ki, nəfs belədir, biraz sıxtdın, razılaşacaq.